Təbii ki, qadınların bu baryerlər nəticəsində önlərində olan bu struktural, institusional baryerləri var ki, bu baryerlər sayəsində siyasətə gələ bilmirlər və bu səbəblə onların resursları, potensialları gerçəkləşməmiş olur. Biz bu gün qadınların siyasi təmsilçiliyi nədir və onun önəmi nədən ibarətdir? Bundan danışacağıq. Ümumiyyətlə qadınların siyasi təmsilçiliyi beynəlxalq gündəmdə, beynəlxalq təşkilatların belə deyək, siyasi maraqlarında ən əsas prioritet sahələrdən birinə çevrilibdir. Biz bunu beynəlxalq təşkilatların belə deyək, proqramlarına baxdıqda görə bilərik və yaxud da onların dövlət üzərinə qoyduqları tələblərdə görə bilərik. Bəs ümumiyyətlə siyasi təmsilçilik və xüsusilə qadınların siyasi təmsilçiliyi deyəndə nə nəzərdə tutulur? Siyasi təmsilçilik özündə belə deyək, konsept olaraq təmsil olunanı və təmsil edəni və onlar arasındakı bu münasibəti ehtiva eləyir. Yəni vətəndaşların onların maraqlarını, istəklərini, belə deyək, perspektivlərini siyasi arenada onların adından təmsil edən şəxsə deyilir və bu münasibətlərdə qadın siyasi səviyyədə, siyasi kontekstdə öz icmasının və yaxud da ümumiyyətlə vətəndaşların səsini, onların perspektivini nə dərəcədə əks etdirir? Siyasi təmsilçilik xüsusilə qadın perspektivində bununla maraqlanır. Qadınların siyasi təmsilçiliyində biz sırf seçkili orqanlarda təmsilçilikdən deyil, daha geniş mənada ümumiyyətlə idarə etmə və siyasi qərarların qəbulu prosesində belə deyək, iştirakçılığından danışırıq. İdarə etmədə və qərarverici səviyyədə qadınların iştirakçılığı bu nazir səviyyəsində ola bilər və yaxud da belə deyək, prezident, dövlət başçısı, hökumət başçısı səviyyəsində və yaxud da seçkili orqanlarda, yəni yerli icra hakimiyyətlərində, parlamentlərdə qadınların seçilməsi və onların belə deyək, öz vətəndaşlarını təmsil etməyini nəzərdə tutur. Bu müzakirədən yola çıxaraq əslində biraz trendləri göstərmək istəyirəm ki, hal-hazırda dünyada vəziyyət necədir. Dövlət və hökumət başçılarının cins nisbətində baxdıqda yalnız 28 ölkədə qadınlar dövlət və yaxud da hökumət başçısı olaraq təmsil olunur siyasətdə. Nazirlər belə deyək, səviyyəsinə baxdıqda bu 21%-dir və qeyd edeyim ki, bu belə deyək, son 50 ilin ən yüksək göstəriciləridir. Bunu nəzərə alın. Çünki məsələn sırf parlamentlərdə qadınların iştirakçılığı baxımından 95-ci ildə bu rəqəm 11%-dir. Yəni biz hal-hazırda ola bildiyimiz ən yaxşı vəziyyətin belə deyək, nümayişini göstəririk. Dünya üzrə yenə qadınların təmsil olunduğu rəqəm, ortalama rəqəm 26%-dir. Bu yenə də belə deyək, regionlar üzrə fərqlilik göstərir. Deyək ki, Skandinav ölkələrində və yaxud da kvota sisteminin tətbiq olunduğu ölkələrdə bu rəqəm yüksəkdir. 50%-ə yaxınlaşa bilir və bəzi ölkələrdə hətta 50% keçə bilibdir. Amma yerli idarəetmə səviyyəsində digərləri ilə nisbətdə biraz daha yaxşıdır vəziyyət. Qadınların daha çox təmsil olunduğunu görə bilirik. Bəs Azərbaycanda belə deyək, təmsilçilik nə səviyyədədir? Burada da sırf seçkili orqanlarda deyil, həm də qadınların qərar qəbul edici səviyyədə ümumi təmsil olunmağı nə səviyyədədir, ona baxırıq. Məsələn, Milli Məclisdə statistikaya baxdıqda görürük ki, Milli Məclisdə təmsil olunan qadınların faiz nisbəti 19%-dir. Daha sonra digər bir önəmli məsələlərdən biri odur ki, bəli, qadınlar deyək ki, müəyyən faiz təmsil olunur. Bu idarəetmədə var, parlamentlərdə var, amma onların prioritet olaraq belə deyək, daha çox fokuslandığı və yaxud da daha çox fəaliyyət göstərdiyi, daha çox özlərini göstərdiyi spesifik arenalar var ki, bu dünya səviyyəsinə də sırf fokuslanıbdır. Məsələn, sosial sahələr, təhsillə bağlı sahələr, genderlə əlaqəli sahələr və yaxud da səhiyyə ilə əlaqəli sahələrdə oxşar rəqəmləri hətta daha da belə neqativini Azərbaycanda görə bilirik. Məsələn, komitə səviyyəsində Milli Məclisin belə deyək, komitə üzvlərinin nisbətinə baxdıqda görürük ki, Ailə, Qadın və Elm və Təhsil Komitəsi ən çox qadınların belə deyək, daha yaxşı vəziyyətdə təmsil olunduğu komitələrdir. Amma
tutaq ki, çox önəmli sahələr var ki, bu sahələrdə qadınların təcrübəsinə, onların perspektivinə mütləq şəkildə ehtiyac var ki, bu deyək ki, müdafiə sahəsidir, bu iqtisadiyyatdır, sənayedir, daha sonra müdafiə təhlükəsizlik, hüquq siyasəti sahəsidir və bütün bu sahələrdə qadınlar ya ümumiyyətlə yoxdur və yaxud da çox minimum şəkildə təmsil olunurlar. Bu o demək ki, qadınların bu sahədə yoxluğu onların bu sahəyə gətirə biləcəkləri, bu sahəyə verə biləcəkləri imkanlardan məhrumdular. Oxşar belə deyək, göstəricilər digər səviyyələrdə də var. Bu nazir müavini, nazir səviyyəsinə təəssüf ki, Azərbaycanda qadın yoxdur. Digər slaytda qoymuşdum onu. Nazir müavini səviyyəsinə, nazir müavini və ümumiyyətlə yerli icra hakimiyyəti başçılarının müavini bu xüsusi sərəncamla belə deyək tənzimlənibdi. Yəni onlar seçkili orqan nəticəsində deyil, təyinat nəticəsində bura gətirilibdi. Bu təsviri, yəni qadınların təsviri şəkildə təmsil olunması baxımından çox yaxşı göstərici hesab oluna bilər. Amma bu onların məzmunlu iştirakına nə dərəcədə töhfə verir? Bu hissəsi belə deyək, araşdırmaya daha çox açıq sahədir. Həmçinin yerli icra hakimiyyəti başçısı səviyyəsində 2021-in nəticəsinə görə 2 qadındır. Səhv eləmirəmsə 50-dən çox belə deyək, yerli icra hakimiyyəti başçısı var və onlardan qadınların sayı 2-dir. Və digər nazir, dövlət komitəsi sədri və ombudsman səviyyəsində bu Naxçıvanın rəqəmlərini əks etdirir. Orada mədəniyyət nazirinin belə deyək, başçısı qadındır və ən önəmli rəqəm məncə budur. Azərbaycanda nazir səviyyəsində qadınların təmsilçiliyi sadəcə 0%-dir. 17 belə deyək, nazirdən ki ən ali və belə deyək, ölkədəki siyasi qərarların və siyasi gedişata bu qədər mühüm təsir edən bir pozisiyada qadınlar demək olar ki, ümumiyyətlə yoxdur. Və gəlirik indi buna ki, qadınların iştirakı nəyə görə önəmlidir? Biz nəyə görə bunu müzakirə edirik ki, qadınların 22% olması və yaxud da 50% olması nəyi dəyişdirəcək? İlk ən önəmli, çox bəsit belə deyək, gətirə biləcəyim arqument budur ki, bu sadəcə ədalətli deyil. Çünki qadınlar dünya əhalisinin yarısını təşkil edir. 50%-in təşkil edildiyi bir cəmiyyətdə qadınlar ümumiyyətlə siyasi arenada, yəni onların həyatlarına, onların bütün həyatına hər mənada təsir edə biləcək bütün növ qərarlardan kənarda qalıblar və heç bir şəkildə ona təsir edici qüvvələri yoxdur. Və bundan əlavə bir xeyli yanaşmalar var. Məsələn, təbii ki, beynəlxalq və universal insan hüquqları bəyannaməsi, SIDO, daha sonra Pekin bəyannaməsi və fəaliyyət platforması kimi bu təməl sənədlər göstərir ki, bu ən təməl insan hüquqlarından biridir. Yəni gender bərabərliyinin bütün səviyyələrdə təmin olunması, həmçinin siyasi arenada qadınların kişilərlə bərabər siyasi səviyyədə iştirakçılığı təmsil olunması, qərarların qəbulunda var olması ən bəsit belə deyək, siyasi hüquqlardan biridir və bu səbəbdən qadınların iştirakı mütləqdir. Qadınların iştirakı həmçinin ona görə mütləqdir ki, qadınlarla kişilərin sosial həyatı, ümumiyyətlə təcrübələri eyni deyil. Kişilərin müdafiə deyək ki, mexanizminə yanaşması ilə qadınların yanaşması sosial təcrübələrindən, onların müxtəlif həyat təcrübələrindən asılı olaraq bu fərqliliklərə dayanaraq belə deyək, təcrübələrini fərqli şəkildə yansıdırlar. Və həmçinin qadınların maraqları kişilərin maraqları ilə həmişə üst-üstə düşmür. Qadınların bu sahədən geridə qalması o demək ki, bu böyük bir çoxluğun marginallaşdırılması, həm də onların maraqlarının, dəyərlərinin kənarda qalmağı deməkdir. Və ümumiyyətlə qadınlar yalnız həm marağının, bacarıqlarının deyil, həm də onların bir potensialı var. Bu ən çox kvota sistemində belə deyək müzakirə olunan bir mövzudur ki, bacarıq məsələsi. Amma təbii ki, qadınların bu baryerlər nəticəsində önlərində olan bu struktural, institusional baryerləri var ki, bu baryerlər sayəsində siyasətə gələ bilmirlər. Və bu səbəblə onların resursları, potensialları gerçəkləşməmiş olur. Yəni bu təhsil səviyyəsindən asılı ola bilər və yaxud da onların siyasi
dən əlavə ictimai, sosial və iqtisadi iştirakçılığından və bu təcrübələrdən gələn səbəblərlə onların belə deyək, fərqli potensialları, fərqli bacarıqları formalaşır. Məncə bu çox gözəl əks etdirir onu və göstərir ki, əslində qadınlar, deyək ki, burada 20% qadın təmsil olunursa, amma biz bu qeyri-bərabər olan belə deyək, potensial xəritəsində qadınları itirmiş oluruq. Qadınlar tutaq ki, onlara bərabər imkan yaradılmadığı üçün onunla bərabər ola biləcək, eyni potensiala sahib olacaq kişi belə deyək, ən ali qərarverici səviyyəyə gəlib çıxa bilir, amma qadın bu bariyerlər sayəsində gəlib çıxa bilmir. Bariyerlər deyəndə isə ümumiyyətlə biz nəyi nəzərdə tuturuq? Bu fərqli şəkildə özünü göstərir və hər cəmiyyətdən cəmiyyətə dəyişsə də, ümumiyyətlə genderlə əlaqəli bariyerlər demək olar ki, universaldır və sadəcə bəzi cəmiyyətlərdə biraz fərqlilik göstərir. Bu daha çox struktural bariyerlər, belə deyək, qadınların siyasi iştirakçılığına mane olaraq dəyərləndirilə bilər. Məsələn, deyək ki, onların sosial-iqtisadi vəziyyəti, ümumiyyətlə cəmiyyətdəki yoxsulluq səviyyəsi, ümumi savadlılıq səviyyəsinin və bunun qadınlara olan təsiri. Çünki qadınlar adətən aşağı məvacibli, amma iş saatlarının uzun olduğu sahələrdə toplandığı üçün onların belə deyək, bu sahədə siyasi arenaya gəlib çıxmaq imkanları azalır və yaxud da onların məişətdə həddindən artıq çox yüklənməsi, qeyri-bərabər şəkildə məişət işlərinin bölünməyi onların belə deyək, bu struktural bariyerlər sayəsində gəlib siyasətə çıxmağının qarşısını alır. Həmçinin institusional bariyerlər ola bilər. Məsələn, ümumiyyətlə proporsional seçki sistemi daha çox əlverişli hesab olunur qadınların siyasətə gəlməyinə. Yəni düşünürlər ki, proporsional seçki sistemlərində belə deyək, partiyalara bu səlahiyyət verilir ki, onlar öz belə deyək, siyahılarını formalaşdıranda daha çox qadını daxil etsinlər və bu sahədə bu səbəblə proporsional sistemi daha ədalətli, qadınlara daha çox belə imkan yarada bilən sistemlər hesab olunur, nəinki majoritar seçki sistemləri və həmçinin belə mədəniyyətdən irəli gələn səbəblər var ki, qadının rolu hələ də çox əksər cəmiyyətlərdə belə deyək, ana və ev qadını ilə daha çox əlaqələndirilir, nəinki onları belə deyək, idarə etmə səviyyəsində və yaxud da potensialına görə fərqli sahələrdə fərd kimi qəbul etmək. Bu kimi bariyerlər ümumiyyətlə qadınların siyasi həyatdan geri çəkilməyinə və yaxud da ümumiyyətlə iştirak etməməyinə səbəb olur. Və bir də qadınların siyasi iştirakı nə verə bilər? Məsələn, bunu əvvəlki fikrimə qayıdıram ki, deyirlər ki, deyək ki, qadının 22 nəfər olmağı və yaxud da 50 nəfər olmağı, 50% olmağı nəyi dəyişəcək? Bunda əsas yanaşma budur ki, qadının ilk olaraq qadın kimliyi ilə, yəni mən bir vətəndaş olaraq, bir seçici olaraq özümə oxşayan birini görmək istəyirəm və mən o simvolik olaraq qadını görməyim, bu həm belə deyək, qadınlar arasında, həm gənc qızlar arasında o rol modelin yaradılması və onların daha çox, daha özgüvənli şəkildə siyasətə qoşulmağına kömək olur. Bu simvolik qadının varlığı ola bilər ki, məzmunlu şəkildə siyasətə müəyyən səviyyədə ya təsir edici olmasın, ya da təsir qabiliyyəti çox az olsun. Bu həmçinin belə deyək, demokratik ölkələrdə demokratiyanın səviyyəsi ilə çox da əlaqəsi yoxdur, amma demokratiyanın keçid periodunda olan və yaxud da tam belə deyək, oturmuş demokratiyalarda ona kömək olur ki, insanların dövlətin, ümumiyyətlə siyasi sistemin legitimliyinə inamı artır, etimadı artır. Çünki onlar bu görüntünü inklüziv olaraq görürlər. Qadının orada simvolik olaraq varlığı insanlara daha çox inam yaradır və inanırlar ki, ədalətli şəkildə təmsil olunur onların maraqları. Həmçinin bu belə deyək, rəqəm olaraq varlığı belə deyək, kritik kütlə deyə bir nəzəriyyə var. Bu nəzəriyyənin tərəfdarları belə düşünürlər ki, müəyyən bir həddə, yəni deyək ki, 50%-ə gəlib çatdıqda bu mütləqdir ki, bu faizə gəlib çatandan sonra məzmunlu şəkildə dəyişikliyə səbəb ola biləcəklər. Məzmunlu və mənalı iştirakçılıq belə deyək, bizim hədəf olaraq çatmaq istədiyimiz ən ali səviyyədə iştirakçılıq, təmsilçilikdir.
məzmunlu da o nəzərdə tutulur ki, bəli, 22 nəfər qadın ola bilər, amma o qadınlar həqiqətən qadınların maraqlarını əks etdirirmi? Məsələn, ola bilər ki, həmin qadınların heç biri, deyək ki, gender zorakılığı ilə bağlı heç bir siyasət haqqında ümumiyyətlə fikir bildirməsin və yaxud da bunun vəkilliyini aparmaqda maraqlı olmasın. Və bu halda deyilə bilər ki, bəli, məzmunlu iştirakçılıq, təmsilçilik yalnız qadınlar tərəfindən deyil. Yəni bir kişi də bunu həyata keçirə bilər. Amma bu kritik kütlə inanır ki, müəyyən həddə çatdıqdan sonra qadınların uzun müddətdən siyasətdən ayrı qalması onların artıq bir çoxluğa çevrildikdə həqiqətən gücə çevrilməyinə səbəb olacaqdır. Bəs bütün bunların həll yolu nədir? Bu qədər maneə var. Həm də bu belə deyək ehtiyacdır. İstər demokratik ölkələrdə olsun, istər qeyri-demokratik ölkələrdə. Bu arada onu da qeyd edeyim ki, qeyri-demokratiya ilə əlaqəsi yoxdur deyəndə onu nəzərdə tuturdum ki, təbii ki, bütün tərəflərin təmsil olunmağı demokratiyanın ən önəmli belə deyək təməl prinsiplərindən biridir. Bütün azlıqların və ümumiyyətlə kənarda qalan bütün qrupların. Amma həm də o demək deyil ki, bu demokratikləşməyə aparıb çıxarır. Yəni məsələn, xüsusilə avtoritar rejimlərə baxdıqda deyək ki, qadınlar 50% təşkil edə bilər, amma bu o demək deyil ki, orada demokratiya var. Yəni qadınların iştirakçılığı nəyi dəyişəcək sualını axtaranda biz digər faktorları, yəni siyasi idarə etmənin özünü, xarakterini, onların ideoloji belə deyək arxa planını, bunları kənara qoyub ayrıca bir məzmun kimi dəyərləndirə bilmirik. Təbii ki, bütün bunların təsiri var. Qadınların iştirakçılığı dedikdə sadəcə təmsil olunmağı, necə ki, kişilər üçün ideologiyadan, siyasi sistemdən asılı olmayaraq bir təmsilçilik məfhumu varsa, eynisə də qadınlar üçün olmalıdır. Və bütün bunların həll yolu nədir? Bu qədər problem var. Düzdür, son 30-40 ildə çox yaxşı yerə gəlib çıxmışıq. Amma bu həm də özünə baş verən bir proses deyil. Təbii ki, bunun arxasında çox güclü bir mobilizasiya var, çox güclü bir hərəkət var və ümumiyyətlə beynəlxalq təşkilatların beynəlxalq gündəmin belə deyək, ən önəmli agendalarında ən önəmli məsələlərdən, prioritetlərdən biridir ki, bütün sahələrdə, xüsusilə siyasi sahədə gender bərabərliyinə nail olmaq. Bunun üçün ən effektiv metodlardan biri, ümumiyyətlə çox fərqli alətlər var. Məsələn, deyək ki, dayanıqlı inkişafa və yaxud da minilliyin inkişaf proqramına bunun məqsəd olaraq qoyulması özü belə bir alətdir. Çünki qarşıya bütün dövlətlər üçün, dünyadakı bütün dövlətlər üçün bu məqsədi qoyur ki, bu önəmlidir, sən buna çatmalısan. Amma hər bir dövlətin buna çatmağı üçün həm də bir xüsusi alətlərə ehtiyacı var. Bu alətlərdən ən önəmlisi kvota sistemidir. Kvota sistemi təəssüf ki, Azərbaycanda çox da dəstəklənən, tətbiq olunmayan, amma həm də dəstəklənməyən bir modeldir. Müzakirələrdə bunu başa düşmüşəm ki, ümumiyyətlə kvota sisteminin varlığını şübhə altına alınır ki, sanki yoxmuş kimi, amma dünyanın böyük əksəriyyət ölkələrində müxtəlif səviyyələrdə bu belə deyək kvota tətbiq olunur. Kvota hansı səviyyələrdə ola bilər? Məsələn, partiya səviyyəsində ki, bunlar onların öz daxili qərarları ilə könüllü şəkildə və yaxud da həqiqətən qanuna qoyulur ki, sən belə deyək təqdim elədiyin namizəd listinin müəyyən faizi, deyək ki, 30%, 40% mütləq şəkildə qadın olmalıdır. Bu şərt onların qarşısına qoyulmağı və yaxud da konstitusiyaya salına bilər və yaxud da belə deyək parlament isə parlamentdə məcburi şəkildə faiz qoyula bilər ki, 30% mütləq şəkildə qadınlar olmalıdır və yaxud da 30% mütləq şəkildə bir cinsin təmsilçiliyi olmalıdır. Bununla bağlı SİDO Azərbaycana tövsiyə veribdir ki, Azərbaycanda siyasi təmsilçiliyin aşağı olduğunu nəzərə alaraq Azərbaycanda kvota sisteminin tətbiq olunmasını tövsiyə olaraq hökumətə təqdim edibdir. Və kvota sisteminin tətbiq olunmasına belə deyək gətirilən ən əsas əks arqumentlərdən biri odur ki, bu ədalətli deyil. Xüsusilə liberallar tərəfindən gətirilən budur ki, bu bacarıqlarla bağlı bir şeydir. Kimin bacarığı daha yaxşıdırsa o seçilsin. Amma ən önəmli belə deyək, unudulan şey odur ki, kvota sistemi əslində kompensasiyadır. Nəinki belə deyək, bacarıqların qarşısını alan bir baryer. Çünki qadınların qarşısında onsuz da bir böyük bir baryer var. Kvota sistemi bu baryeri qaldırır
qaldırmağı və belə fast track deyilir ingilis dilində, sürətli şəkildə qaldırıb qadınları daxil eləyib daha sonra prosesi öz gedişatına buraxmağın tərəfdarıdır. Yəni kvota sistemi əslində belə deyək, qeyri-bərabərlik və yaxud da eyni bacarıqda olan insanların yarışa qatılmağı məsələsi deyil. Sadəcə qoyulmuş bir baryerin qaldırılması, müvəqqəti şəkildə qadınların siyasi arenaya aktiv şəkildə cəlb edilməsinə kömək etmək və daha sonra prosesin təbii şəkildə inkişafına dəstək olmaqdır.